Oksigen Klinikasının Uroloji şöbəsinin müdiri, Fransız uroloq uzmanı, Fransa və Avropa uroloqlar cəmiyyətinin həqiqi aktivistivü doktor Araz Bayramov apardığı bütün növcərhahi əməliyyatlar, kəsiksiz üsulla böyrək, sidiy axarı, sidik kisəsi daşlarının urolitroskopik və perkutan yolla tam çıxarılması, laparoskopik nefrektomiya, prostat vəzinin təbii yol rezeksiyası, tur əməliyyatı, kişi sonsuzluğu və androloji problemlərin müalicəsi və əməliyyatlar haqqında söhbətləri ilə bu həftə Oksigen Klinikasının təqdimatı ilə səhhət analitik proqramında Oxygen Klinika Xəstəxanası təqdim edir. Hər vaxtınız xeyir olsun əz tamaşaçılarımız. Oxygen Klinika Xəstəxanasının təqdimatı ilə biz bu günki proqramımızı böyrək-böyrək daş xəsisliklərinə ayrd etmişik və elə bax bu sahədə də həddindən artıq böyük yeniliklər var və bu sahələdə bağlı təbii ki Oxygen Klinika Xəstəxanasının ə, çox məşhur həkimlərindən biri bu gün qonağımızdır. Amma ilk öncə istərdik Oxygen Klinika Xəstəxanası haqqında bir məlumatınız, bir bilginiz olsun. Onun üçün də gəlin bir sujet izləyək. Azərbaycanımıza doğma paytaxt Bakımızda Nərmal metro stansiyası yaxınlığında yerləşən Oksigen Klinik Xəstəxanasında nələr var, nələr yox? Kiçik sujetimizdən sizə də Xəstəxanasının Uroloji şöbəsinin müdiri, Fransa uroloq uzmanı, Fransa və Avropa Uroloqlar Cəmiyyətinin həqiqi aktivisti doktor Araz Bayramovdur. Hoş gəlmisiz Araz, Araz bəy. Və doktor Araz Bayramov Oksigen Klinik Xəstəxanasında kəsiksiz üsulla böyrək, sidiyaxarı, sidik kisəsi daşlarının urotoskopik və perkutan yolu ilə tamamilə çıxarılması haqqında, yəni danışacaq bu gündə. Laparoskopik nefrektomiya, kiasise solo böyrəyin çıxarılması, prostat vəzinin təbii yolla rezeksiyası, TUR əməliyyatı və kişilə sonsuzluğu, androloji problemlərlə müalicə ilə də məşğul ola. Bütün bu mövzularla bağlı, mövzularla bağlı çalışacağıq ki, vaxt çərçivəsində, zaman çərçivəsində danışaq və elə böyrək daşları haqqında məlumat versəzsə bizə bu gün elə ondan haqqında danışsaq, hə. yaranma səbəbi nə dem olur? Niyə olur? Öbürgələrdən yaşamaqdan məhsuludur. Çünki insanlar var ki, özlərini günahlandırırlar. Uşaqlıqda qız su içmişəm, çay su içmişəm. Amma nədir? Amma də görsən ki, heç bir bölgəyə ayadəti yoxdur. Ciyaatı boy, bəlkə də bu insan nəzarət edib pəhrizinə içdiyi suy, amma yenə də böyrək daşı var, kifayət qədər var. Bəli, əlbəttə. İlkin olaraq məlumatlandırmaq istərdim ki, böyrək daşı xəstəliyi 30-35 yaş arasında olan insanlarda daha çox təsadüf edilir. Ümumiyyətlə bu xəstəliyə kişilər qadınlardan üstdəfə çox təsadüf edilir, rast gəlinir kişilərdə. Və eyni zamanda Azərbaycan xüsusilə də müəyyən bölgələrində endemik bölgələri vardır ki, Lənkəran da şəkildir, mm -hmm. Gəncə. Bu bölgələrdə bürəy daş xəstəliyə daha çox rast gəlinir. Yaranma bu səbəbi nədir? Mm -hmm. Yəni yaranma səbəbləri bir çox səbəbləri vardır. İlkin birinci ən əsas səbəbi metabolik proseslərin pozululuğudur. Yəni metabolik proseslər ə, burada xüsusi pəhrəcilərin düzgün edilməməsi, kifayət qədər maye qəbulunun azlığı, və bunlardır. Eyni zamanda sidik yollarında olan xəstəliklər, anomaliyalar, yəni xüsusilə də daralmalar da buna səbəb olur. Yəni bu sidik axarlarında olan daralmalar səbəb ola bilər. Prostat vəzinə adenomalar zamanı yarana bilərlər və əlbəttə ki, irsi meyllik də vardır. Sizin qeyd etdiyiniz kimi, bəzi insanlar yerətd edirlər pəhrəzə, hər şeyə, sadəcə olaraq onlarda böyrəy daşı daimi yaranır, çünki onlarda içsi meyllik var. Bəli. Böyrək daş xəstəlikləri müxtəlif, yəni fəsatlar yaradır və onların ağrılışmaları hansılardır? Gəlin o ağrılışmalardan danışaq, çünki böyrək xəstəlikləri, yəni o qədər daşları daha doğrusu Dəh dəhşətli də ağrılar verir. Ki, yəni mənim hə. tanıdığım bildiğim, bir çox insanlar var ki, həyatı bu şikayətlənməyiblər böyrəklərinə, amma artıq böyrədən bir daş qəfil olaraq, yəni düşəndə özünə asılı olmayaraq həddindən artıq çox böyük bir sancılara səbəb olub. Daha sonra, yəni həkim müayinəsindən sonra məlum olub ki, böyrək daşından bir daş düşüb, yəni. Ə, bu vaxt da istəyirdim, böyrək daşının ağrılışmaları nədir? Bu vaxt bilək Böyrəy daşı xəstəliklərinin ağrılışmaları, ümumiyyətlə böyrəy daşı xəstəyinin ağrılışmalarında ağrılarla yanaşı, Hı -hı. yəni bu günlərim e, böyrək məçalə təzyiqinin yüksəlməsi, böyrəklərdə olan infeksiya xəstəlikləri, yəni pielonefritlərin olması və ən son faza, yəni müalicə edilmədikdə isə artıq böyrək düzüşməsi və böyrək çatışmazlığına səbəb ola bilərlər. Üstəsilə də sidik axarlarında daşları sizin qeyd etdiyiniz kimi böyrək kolikasının səbəb olur. Yəni böyrəklərdə kəskin ağrılar olur. Yəni kəskin ağrılar heç bir ağrı kəsicisi ilə ə sakitləşdirilmir və ağrılar qarnın ön divarına doğru yayılmış olurlar və bu zaman əlbəttə ki, yəni sidik axarı daşlarına şübələnmək lazımdır. Yəni böyrəkdə olan daş artıq axara düşmüş və ona görə də kasıcıq ləyən sistemində kəskin genişlənmə olmuşdur ki, bu da bürəyin kəskin ağrılara səbəb Hı. olur. Bu zaman nə etmək lazımdır? Ən gözəl müayinə üsulu burada ə, ultrasəs müayinəsi ilə yanaşı, kompüter tomoqrafiyada, yəni kompüter tomoqrafiya zamanı sidya xarının daşının hansı ölçüdə, sidya xarının hansı səviyyəsində yerləşməsini və ə, belə deyək, onun xüsusi lidə ölçüsünü aşkar edə bilirik ki, buna əsasən də biz onun müalicə üsulunu tətbiq etmiş oluruq. Deməli, video əməliyyatla çəkiliş Bu yenilikdir, yoxsa bilməm necə. Amma video əməliyyat da çəkiliş, bu hətta xəstədə də bir güvən hiss yaradar. Voktencrin xəstəxanasında mən bilməm, siz ə, yəqin ki, artıq bu, bu əməliyyatlar həyata keçirir və ilk, ə, yəni siz belə deyək də, bu əməliyyatlara imza atan insanlardan birisiniz, həkimlərdən birisiniz. İstəyərdəm belə bunu tibbi dildə adı nədir? Bu haqda bir məlumat verəsiz. Biz çox zaman istəyir ki, terminlərlə danışmayaq. Tamaşaçılarımızın, yəni yalnız bizə həkimlər deyil, Bən. adi, yəni bu hal ki, xəstəliklərin əziyyət çəkən tamaşaçılarımız da anlasınlar, amma sadəcə olaraq hansı üsullardan istifadə etmək lazımdır. Tib sahəsində nə qədər böyük irəliləyişlər var. Ölkə xaricinə artıq getmək lazım deyil. Onlar artıq bilirlər ki, bizdə Paytaxt Bakımızda Oksigen Klinik Xəstəxanası fəaliyyət göstərir ki, hansı ki, ən ə, belə deyək də, yüksək səviyyəli, keyfiyyətli müalicəni tətbiq edir onlarda. Yəni insan düzgün ə, invana müraciət edəndə tez bir zamanda sağalır və həm yerlimiz Eləsiz, yəni dünyada, Fransa da uroloqlar uzmanı, yəni bax bu uroloji sahəsini Fransa da öyrənmiş və burda artıq bir neçə əməliyyatları geçən bir insan kimi isə də məsələ bax bu video əməliyyatla olan bu əməliyyat haqqında da danışasız. Maraqlıdır, mənim özüm var, ağlı aldı ki, necə baş verir? Əlbəttə, yəni ümumiyyətlə bu böyrək daş xəstəliklərinə bir neçə üsullarla müalicə etmək olur. Hı -hı. Yəni bunlardan ə, bizim ən üstünluğumuz, yəni ən çox tətbiq etdiyimiz üsul təbii yollarla, yəni aşağıdan qalxmaqla, yəni təbii yollarla böyrəyi kimi qalxmaqdır. Aha. Bəli. Bu adi ə, bu üsulun fleksibl uretero renoskopiya adlanır, Bəl. yəni beynəxaq termin olaraq, yəni Bəl. Bu zaman biz xüsusi ureteroskopik alətlərdən istifadə edirik ki, ya, bunu da biz video görüntüdə də görə bilərik. Hı hı. Video görüntüdə yəni göründüyü kimi də eni ilə yəni burada necə baş verir. Deməli biz ilkin olaraq sidik axarlarına xüsusi qaydlar qoyuruq, Hı -hı. yəni böyrəyə kimi və böyrəyə xüsusi aksesuar cihazlarla daxil oluruq və böyrəy səviyyəsində istənilən, böyrəyin istənilən kasacığılarında olan daşları, hətta istənilən bərklikdə olan daşları da parçalamaq imkanı vardır. Hı -hı. Bəli, bunlarda holmium lazerin hesabına biz edirik. Hı -hı. Yəni Oksigen Klinik Xəstəxanasına eyni ilə biz Lumenis şirkətinin, Hı -hı. yəni 100 vatlıq holmium lazerimiz vardır ki, bu istənilən bərklikdə olan daşı Çox qısa bir zamanda parçalanmağa bizə imkan verir. 3 santimetrə qədər olan daşlar çox rahatlıqla biz aşağı yollarla, təbii yollarla heç bir dəlik olmadan Hı -hı. daşları parçalaya bilirik. Eyni zamanda biz perkutan yolla da, yəni tətbiq edirik. Bu zaman böyrəyə mercanvari daşların müalicə usuludur. Yəni böyrəy tamamilə daşlar tutuldu o zaman mercanvari daşlarla. Bu zamanda eyni ilə bəli biz e, deməli böyrəyə xüsusi dəliklərə daxil oluruq və istənilən daşları və istənən ölçüdə olan daşları, Hı -hı. yəni təmizləmə gətirirsiniz. Bəli, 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 tamam olar, lazerlə parçalayırıq və çıxardırıq, yəni. Yaxşı, o, o daşlar parçalandı anında oradan çıxarılır mı, yoxsa siz gözləyirsiniz ki, təbii yolla ə, yəni o daşlar bədəndən xaric olunsun. Ə, yəni bir var ki, parçalayırsınız və orda anında özünüz çıxardırsınız, yoxsa Dün. ki, artıq parçalanandan sonra, hətta elə oldu ki, qum alına da salınır parçalandıqdan sonra, yəni müxtəlif dərmanlar tətbiq etdikdən sonra, təyin etdikdən sonra xəstə gözləməli də bədəndən öz orqanizmə özü xaric olunur, yoxsa ki, siz anında o, əməliyyat vaxtı xaric edirsiniz onları. Çox gözəl sualdır. Yəni açığı biz həmin an, yəni mm -hmm. daşları parçalayaraq, yəni daşları parçalayaraq kiçik ölçüdə, yəni parçalayıb və onlar hər birini çıxardırıq, yəni əməliyyat mm -hmm. vaxtı çıxardırıram. Bəzən də toz halına çevirərək, yəni ortaq onlar yuyulub, mm -hmm. yəni çıxırlar. Yəni tam onlara çıxardılır. Yəni daşların çıxardılması tam onlara həyata keçirilir. Ə ən əsası da yəni böyrək daşları xəstəliklərində daşların növünün aşkar edilməsidir. Bəli. Yəni bu urat yoxsa aksalat daşlarının mm -hmm. olmasıdır. Çünki ura daşları ümumiyyətlə yumşaq daşlar hesab olunurlar. Yəni bunları bəzən biz xüsusi müalicə ilə də, yəni tam olaraq müalicə etmiş ola bilərik. Südə də sidiyin qələviləşdirməklə, sidiyin pH-ına qələviləşdirməklə biz ə, deməli belə ura daşlarını müalicə etmiş ola bilərik. Oksalat daşlarına gəldikdə isə əksinə onlar daha möhkəm daşlardır. Bu zaman artıq cərrahi müdaxilə, yəni qaçılmazdır. Buna görə də biz, yəni xüsusi müasir üsullarla. Daşların edir. xaric olunması xanımlarda bir balaca deyir rahat olur, bunu həkimlərimiz söyləyir və kişilərdə bir balaca çətinlik və ə, laparoskopik cərrahiyyə uroloji də xüsusən də bunun üstün cəhətləri haqqında sizini söylürsüz, yəni digər üstün cəhətləri haqqında da söyləyirsiniz ki, tamaşaçılarımız yenə də qansız şəkildə aparılır, bu, yəni laparoskopik üsulla qan olurmu yoxsa yox? Bəli, laparoskopik üsulla da yəni artıq Hı. yəni bəli tətbiq etmək mümkündür. Yəni laparoskopik üsulun üstünlüyü nədir? Bu günlərəm artıq böyrək səviyəsində olan istənilən əməliyyatlara ə, biz ə, belə deyək, son 5 ilə kimi ə, kəsiklər aparılırdı. Bütün bel əzəlləri kəsilirdi. Xarici çapəzlə, daxili çapəzlərə köndlənən əzəllər və bunlar heç vaxt bərpa olunmurdu. Açığa əməliyyatlardan sonra xəstələrdə yırtıqlar yaranır, ə, sonra xroniki ağrılar olurlar və daimi yenə yəni, belə deyərdim, yəni onlar daimi narazı olurlar, yəni əməliyyatın keçişatından, əməliyyatdan sonrakı fəsaddlardan. Amma laparoskopik üsuldə çox kiçik bir dəliklərlə Hı -hı. Yəni biz kiçik 5 mm ölçüdə olan dəriliklərlə qarın boşluğuna daxil oluruq. Bu zaman nəyin ki böyrək daşlarına müalicə etmək olur. Həmçinin bu zaman böyrəkləri də biz içmiş böyrəkləri də çıxartmaq Hı -hı. mümkündür. Yəni məsələn, yəni laparoskopik üsulla video çəkilişdə göründüyü kimi, biz böyrək ləyənində olan hər hansı bir daşı, e, demək, kəsik apararaq böyrək ləyənində və böyrək ləyənində kəsik aparılaraq daş çıxardılır, istənilən ölçüdə olan daşı çıxardır və sonradan həmin ləyən laparoskopik yolla, yəni endoskopik üsulla hesab olunur. Bəli. Yəni e, tiklərə bağlanır və bərpa olunur. Leyən tam olaraq bərpa olunur. Eyni zamanda böyrəyin özünü çıxartmaq mümkündür. Bəli, büzüşmüş, fəaliyyət göstərməyən böyrəkləri biz dəliklərlə, çox kiçik bir 5 mm ölçüdə olan dəlikdən böyrəyi çıxartmaq. Hı -hı. Nəinki böyrəkləri, həmçinin böyrək kistalarına da bu üsulla müalicə etmək olar. Çünki böyrək kistalarına əziyyət çəkən xəstələrə təsəvvür edin ki, böyük bir kəsiyin aparılması, əzələlərin kəsilməsi heç qəbul edilməzdir. Yəni buna görə də biz laparoskopik üsulla böyrək kistalarda, böyrəklərin büzüşmüş böyrəklərinin fəaliyyət göstərmə böyrəklərinin çıxardılmasıdır. Sonra böyrək daşlarının, sidya xardaşlarının laparoskopik yolla çıxardılmasını həyata keçiririk. Eyni zamanda sidik kisəsində olan və prostat vəzdə olan əməliyyatlar da prostat laparoskopik yolla həyata keçirmək mümkündür. Artıq bunlar tətbiq olunurlar və bunun ilkinini biz artıq Noyabr ayında tətbiq etdik. Yəni çox uğurla həyata keçirildi və sistematik olaraq, yəni bu artıq həyata keçirilir. Yəni mən insanlarımızı məlumatlandırmaq da istərdim ki, bu günlərim artıq, yəni böyük səviyyəsində o istənilən bir prostat vəzisi kisəsində o səviyyəsində olan istənilən bir əməliyyatları kəsiksiz, yəni dəliklə olan laparoskopik yolun həyata keçirilmə mümkündür. Hı -hı. Bu törəmələri zamanında böyrək törəmələri, böyrəklərin özlərinin çıxardılması üçün artıq kəsi yaparıb xəstələrə, yəni xroniki ağrılara səbəb olmasına yırtıqların qarşısını almış ola bilərik. Yəni ə, çox avantaja da, açsan desəm, yəni böyük bir avantajı vardır. Yəni Avropada da artıq bu açıq üsulla, yəni kəsiklərlə aparılıb, klassik üsulla demək olar ki, hər əməliyyat həyata keçirilir. Yəni bu qədər üstün cəhətləri var də və, də və də bütün bunlar Oksigen Klinik Xəstəxanasında həyata keçirilir. Hörmətli tamaşaçılarımız, siz əgər Oksigen Klinik Xəstəxanası ilə əlaqə saxlamaq istəyirsinizsə, 012 906 qaynar xətt 24 saat ərzində sizin ixtiyarınızdadır. 012 906 nömrəsində hətta Oksigen Klinik Xəstəxanasının çox yüksək səviyyəli təcili tibbi yardım maşınları var ki, yəni anında bölgədən yerindən asılı olmayaraq siz əmin bax bu yardımdan istifadə edə bilərsiniz və peşəkar həkimlərin ə, bu belə deyək də ə, bu ə, müalicəsindən, müayinə sularına istifadə edin. Çünki ölkəmizdən xarici bir çox axın var. Yəqin ki, siz ə. də bunu bilirsiniz. Xüsusən də böyrək